Çiyin ağrıları son zamanlar kadınlar arasında tez-tez rast gəlinən bir problemdir. Xüsusilə qadınları vurğulamaq istəyirəm, çünki heç bir travma olmadan səhər yuxudan oyanan kimi çiyin ağrıları ilə müraciət edən pasiyentlərimizin sayı artmaqdadır. Çiyin oynağı özü ən hərəkətli olan bir oynaqdır və ətrafı çoxsaylı əzərlərlə əlaqəlidir. Lakin heç bir travma almadan əzərlərin ağrılı olmasının səbəbi nədə də dayanır? Boyun ağrıları ilə əlaqəli olur, boyun sinirləri ilə əlaqəli olur çiyin ağrıları. Pasiyent də anamnez topladıqda ilkin ağrıların boyunda yarandığını xatırlayır. Bəs digər səbəb nə ola bilər? Digər səbəb və bəzən də unudulan, heç görünməyən səbəblərdən biri mədə-bağırsaq problemləri, öd problemləri və yoğun bağırsaq problemləri ilə əlaqəli ola bilər. Xüsusilə dirsəkdən aşağıda olan ağrılarda yoğun bağırsaq problemləri, sol tərəfli ağrılarda isə öd problemlərlə əlaqəli olan çiyin ağrıları müşahidə olunur. Müalicədə nədən istifadə olunur? Müalicə zamanı ilkin olaraq osteopatiya vasitəsilə istifadə olunur müalicəmiz və problemli nahiyə aşkarlanıb ona uyğun müalicə tətbiq oluna bilir. Yanaşı olaraq proloterapiya, akupunktura və reabilitasiya texnikalarından da istifadə edərək uğurlu nəticələr əldə edirik.